A-oll S mis morally Ermeni kuldurlardan bu torpak boşalmalıdır. <laughs> Boşalmalı Ermeni kuldurlardan bu torpak. Ki bunun geleceği, bunun geleceği. Bak bu körpenin geleceği şad olsun. Hey. Babı tapanı da tutursam, Hadi, babı tapanı da tutursan Bırak gelmiyorsun. Devam, devam, devam. təbii xilasına saxlamaq olardı. Bizim işimiz haqq işidir. Biz qəmaləb qalacağıq. Bir yurdumuz var idi. Möcüzəli təbiəti, qədərsiz gözəlliyi, igid insanları ilə tanınırdı o yurdumuz. Adı ilə fəxr etdiyimiz, tarixi ilə qürələndiyimiz Laçın. Alınmaz qala idi. Dovma torpağımız. Sən də xəyanətin qurbanı oldun. 20-ci əsrin son 10 ilində Erməni faşistlərinin törətdiyi dəhşətli fəcialərə məruz qalan torpaqlarımızdan biri. Azman Dağlar diyarlaçının işğalından 14 il keçir. Müharibə dəhşət deməkdir. Müharibə fəlakətdir, müharibə ölümdür, müharibə dağıdıcı qüvvədir. Bu müharibəni biz 44-45-də gördük. Bu müharibə çox fəlakətlər törətdi. Amma müharibənin o dəhşətli vaxtında da biz bu şairi eşidirik ki, bizim işimiz haqqıdır, biz qalib gələcəyik. Bu ona görə idi ki, biz tərəfə bizə qarşı olan təcavüz ədalətsiz təcavüz idi. Laçın nə vaxta qədər müqavimət göstərdi. Hətta 4 il ərzində, 4 il ərzində bir Erməni silahlısı, bir rus o saxtını oradan gəlib keçə bilmədi. Onlar avtomatla, plameyotla bizimkilər atəş açanda, bizimkilər daşla, ağarsa onlara imkan vermirdi. Nəhayət təhrubat nəticəsində şüşa gedəndən sonra, asana bizim da arxa arxada yoxdu bizim imkanımız olmadı və bizi o sarışdasız rəhbərlik məcbur elədi ki, siz torpağınızı tərk edib durun məcbur köçkün. O çıxı çıxı onlar torpağına qarışar. Necə yandı? Dedi ki, hətta biz veteranlar Mənim sədr olma, mən mədəni işləyirdim. Şaherdi Muhammed, komissiya təşkil edildi. Galdılar burda rəhbərliyikdən tələb edəndilər ki, biz Armuduşa çıxardaq. Biz kişilər orada qalırıq. Son damla qərarımıza qədər dururuq. Bunu da eləməzdilər. Başımıza silah verin. Məhayət biz gəldik, təhlacımız gətildi. İndi orada olan biz Rus polxumuzdan necə köməyəliyik? Polqda Ruslar ki, oradan köçürülürdü, imkan vermədi bizim uşaqları silahla aparmağa. Onlar dörd topu bastdılar. Sonra biz yetdi ağanın istiqamətində o topları da sanki yerə basdırdılar. Ruslar yerə basdırıb o istifadə etməsin. Çünki ruslar Ermənlərə xidmət edirdi. Burada da biz o Mənafov Əmir deyilən o indi rəhmətə gedibdi. Biz topçuları yığdıq. Kim topdan istifadə eləməyi bacarır, kim atmağı bacarır. O dörd topu çıxartdıq, təmizlədik, yağladıq, ə, yığdıq. Artıq silahlar da xidmət edənlər o dörd top axıra qədər bizim demək köməyimizə çatdı. Sonra o, o biz öyrətdik onlara ki, kəşfiyyat lazımdır, sivyaz lazımdır. Sonra mənalardan neçə qorumaq, neçə yaşğıya taparmaq, həbəs yerə mərmələri körməmək, hədəfə atmaq. Nə gücümüz çatdısa, onu elədik. Amma o mankörlük, satqınlıq buna imkan vermədi. Polkon komandiri, qürətli bir oğul Arifpaşayev bunu işdən azda dedilər o maqamda ki vəzifədən azad elədim. Buna baxmayaraq gerədə lakin polko qaldı. Axıra qədər vuruşurlar. Biz veteranların qoy hamımız qırlaq. Nəyə hücum çatsa onu eliyərəm. Qoy lap çamanlarımızla da Estій- Ermeni kuldurlardan bu torpak boşalmalıdır. Boşalmalı Ermeni kuldurlardan bu torpak. Ki bunun geleceği, bunun geleceği. Bak bu körpenin geleceği şad olsun. Babı tapanı da tutursam, babı tapanı da tutursan, Bırak gelmiyorsun. Devam, devam, devam. Təbii ki, Laçını saxlamaq olardı. Bizim işimiz haqq kishidir, biz qalib gələcəyik. Bir yurdumuz var idi. Möcüzəli təbiəti, qədərsiz gözəlliyi, igid insanları ilə tanınırdı o yurdumuz. Ədilə fəxr etdiyimiz, tarixi ilə qürələndiyimiz Laçın. Alınmaz qala idi. Doğma torpağımız. Sən də xəyanətin qurbanı oldun. 20-ci əsrin son 10 ilində Erməni faşistlərinin törətdiyi dəhşətli fəcialərə məruz qalan torpaqlarımızdan biri Azman Dağlar diyarı laçının işğalından 14 il keçir. Muharibə dəhşət deməkdir. Muharibə fəlasətdir, muharibə üründür, muharibə dağıdıcı qüvvədir. Bu muharibəni biz 44-45-də gördük. Bu müharibə çox fəlakətlər törətdi. Amma müharibənin o dəhşətli vaxtında da biz bu şairi eşidirik ki, bizim işimiz haqq şidir. Biz qaləbət edəcəyik. Bu ona görə idi ki, biz tərəfə bizə qarşı olan təcavüz ədalətsiz təcavüz idi. Laçin nə vaxta qədər müqavimət göstərdi? Hətta 4 il ərzində, 4 il ərzində bir erməni silahlısı, bir rus o satqını oradan gəlib keçə bilmədi. Onlar avtomatla, plamiotla bizimkilər atəş açanda, bizimkilər daşla ağarsa onlara imkan vermirdi. Nəhayət təhribat nəticəsində şüşə gedəndən sonra, məsalan bizim da arxa arxada yoxdu bizim imkanımız olmadı və bizi o sarışdasız rəhbərlik məcbur etdi ki, siz torpağınızı tərk edin, durun məcburun köçkün. Açşı çi onlar torpağına qarışar. Necə yəni dedi ki, hətta biz veteranlar Sədir, mən sədr olanda mən mabəni işlədirdim. Şahərdi məhəmməd. Komissiya təşkil edildi. Gəldilər burda rəhbərlikdən tələb eləndilər ki, biz Armuduşa çıxardaq. Biz kişilər orada qalırıq. Son damla qərarımıza qədə qədər vururuq. Bunu da eləməzdilər. Başımıza silah verəndə. Məhəyyət biz gəldik, dəyalacımız kəsildi. İndi orada olan biz öz polxumuzdan içəkməyə meylliyik. Polxda Ruslar ki oradan köçürülürdü, imkan vermədi bizim uşaqları silahla aparmağa. Onlar 4 topu basdılar. Sonra biz getdik ağanın istiqamətində o topları da ki yerə basdırdılar. Ruslar getdilər ki o istifadə etməsin. Çünki ruslar Ermənlərə xidmət edirdi. Burada da biz o Mənafov Əmir deyən o indi rəhmətə gedibdi. Biz topçuları yığdıq. Kim topdan istifadə etməyi bacarır ki, matmağı bacarır ki, o 4 topu çıxartdıq, təmizlədik, yağladıq. Yerdəki o arsilərlə xidmət edənlər 4 top axıra qədər bizim demək köməyimizə çatdı. Sonra o, o biz öyrətdik onlara ki, kəşfiyyat lazımdır, sivyaz lazımdır, sonra nevalardan neçə qormaq, neçə diaşqıya taparma, hər dəs yerə mərmələri körməmək, hər dəfə atmaq